Naxçıvana yenə bilet tapılmır. Yaxınları avtomobil qəzasında vəfat edən vətəndaşlardan biri video çəkərək Heydər Oğuz'a göndərib. Əzlinin yasına getməyə çalışan vətəndaş yaxın zamana bilet alsa belə qohumunun bəlkə də qırxına gedib çıxa bilər deyə jurnalist ironik qaydada fikrini ifadə edib. Adam çarəsiz vəziyyətdə aeroportda gözləyir deyən jurnalistə göndərilən videonu olduğu kimi təqdim edirik. Bir tane on binlerce iki çift yola salacak. Ne yerim sen beni çift yola salacak? Ben tutup nasıl mamısı burada? Buradan cehni aradık.